icra başçısını Məryəm arvad təyin eləmir ki, xalq təyin eləmir ki, xalqa hüququ verməmişsiniz. Müxalifət təyin eləmir ki, icra başçısının səhv təyin olunmamalıdır ki, başlanğıcdan başlamalıdır iş düzgün ki. Sonra da gəlsin icra başçısı qudurğan olsun, xalqın qanını içsin, xalqa zülüm versin. Mən yəni yumuşaq sözlərlə təsvir edə bilmirəm. İcra başçıları nə qədər görmüşük ki, jurnalistləri döydürür, xalqı təpiklədir, təhqir elətdirir. Qubanın icra başçısı çıxdı dedi, kişi deyil. Bakının icra, o boyda Bakının icra başçısı ölkədə bir nəfər kişinin olduğunu dedi. Düzdür, mənim ona cavabım oldu. Ben de Yəni bir görmüştüm başqa icra onu. başçısı təhqir Zamanından bağlı cevap verir. ya, bəli, yəni baxın, icra başçıları budur da, o təyin onu təyin edən adamın simasıdır da.